Qardaş soruşur ki, qadın ayaq yalın namaz qıla bilər? Bəli, el məhrin dediyi halın namaz qıla bilməz. Çünki qadının ayağı övratlardan hesab olunur. Ona görə el məhlin çoxuna görə qadın ayaq yalın namaz qılarsa, o qadının namazı batildir, namazını qaytarması lazımdır. Ona görə bütün qadınlara tövsiyə edirəm ki, namaz məsələsində səhlənkarlıq etməsinlər. Qəti şəkildə və ən bacardığı şəkildə örtünməyə çalışsınlar. Qardaş soruşur ki, əqiq kəsməyin cəzası nədir? Cəzası? Yəqin ki, qardaş mükafatı nəzərdə tutulur. Əqiq kəsmək sünnət ibadətlərindəndir, möhtərəm qardaşlar. Əqiq kəsmək sünnət ibadətlərindəndir.